Azərbaycanda şəhid ailələri, müharibəliləri, veteranlar, hərbi qulluqçuların sosial müdafiəsinin təmin edilməsi, onların rifah halının yüksəldilməsi və problemlərinin həlli dövlət siyasətinin mühüm tərkib hissəsini təşkil edir. Bunu Reala Millət Vəkili Vüqar Bayramlı dedi. Bildirdi ki, hazırki dövrə kimi Azərbaycan dövləti şəhid ailələri, müharibəliləri və digər bu kateqoriyadan olan şəxslərə maliyyə dəstəyinin göstərilməsi, mənzillərlə, mini avtomobilləriylə təminatı, müalicəsi, sosial durumunun yaxşılaşdırılması istiqamətində ardıcıl tədbirlər həyata keçirib. Şəhid ailələrinin üzvləri üçün 20 proqram dövlət büdcəsi hesabına maliyyələşdirilir. Nəzərə alsaq ki, şəhid ailələri üçün 11 min manatlıq sosial sığorta ödənişi həyətə keçirilir. Eyni zamanda əmək stajından asılı olaraq şəhid ailələri üçün orta hesabla 400 manat ödəniş həyətə keçirilir. Eləcə də bu şəhid ailələri, eləcə də Qarabağ ailələrinin ödənilən prezident təqaüdü 300 manata yaxındır. Sosial sığorta üçün 110 manata yaxın, 110 manata dək vəsaitin ödənilməsi həyətə keçirilir. Və praktik olaraq birbaşa yardımlarla yanaşı həm şəhid ailələrin üzvləri, beləcə də Qarabağ ailələri və onların ailə üzvləri üçün dəstək proqramları var. Və Qarabağ ailələrinin sosial baxımdan dəstəklənməsi üçün 12 proqram dövlət büdcəsi hesabına ödənilir. Bunların təbii ki, Qarabağ ailələri də sosial sığortadan istifadə etmək imkanına malikdir. Belə ki, birinci qrup əlillər üçün 8800 manat ödəniş həyətə keçirilir. İkinci qrup əlillər üçün 6600 manat. Üçüncü qrup əlillər üçün 4400 manat ödəniş həyətə keçirilir. Eyni zamanda Qarabağ əlilləri də digər birbaşa dəstəkdən yararlanmaq imkanına malikdir və indiyə dək həm Qarabağ əlilləri beləcə də şəhid ailələrin üzvləri üçün 9000-ə yaxın mənzil pulsuz olaraq həmin ailələrə təqdim olunub və 7000-ə yaxın isə avtomobil Qarabağ əlilərinə dövlət büdcəsi hesabına verilib ki, nəsə də yalnız birbaşa yardımlar deyil, eyni zamanda digər istiqamətdə yardımlar həyata keçirilir. Yaşad fondunun yaradılması büdcədən kənar maliyyə mənbələri hesabına Qarabağ əlilərin daha yaxından dəstəklənməsi məqsədi daşıyır. Nəzərə alsaq ki, və təbii ki, eyni zamanda şəhid ailələrinin və Qarabağ əlilərinin daha yaxından dəstəklənməsi məqsədi daşıyır. Nəzərə alsaq ki, bir sıra hallarda şəhid ailələrinin və eləcə də Qarabağ əlilərinin statusdan öncə kredit öhdəlikləri olur və onun ödənilməsində müəyyən çətinliklər olur və yaşat fondu imkan verəcək ki, həmin vəsaitlərin ödənilməsinə dəstək olmaq mümkün olsun. Eyni zamanda yaşat fondu yalnız kredit öhdəlikləridir. Digər istiqamətli istər mənzil şəraitinin yaxşılaşdırılması, digər formada maliyyə dəstəyin həyata keçirilməsini reallaşdıracaq və təbii ki, eyni zamanda nəzərə alsaq ki, Yaşad fondu asan xidmətin tabiçiliyində olacaq. Ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondunun himayəçili şurasının üzvü Şair Ramaldanov isə deyir ki, yeni yaradılan fond şəffaflığın təmin edilməsində əsas rol oynayacaq. Bu şura şəffaflığı cəmiyyət nəzarəti və digər tədbirləri önəm verərək işləyəcəkdir. Mən düşünürəm ki, bu fonda yetərli qədər müraciət olacaq və biz bunu müharibə zamanı da bizim xalqımızın, cəmiyyətimizin iştirakını gördük. Müdafiə fondunda da iştirakını görürük və düşünürəm ki, belə bir xeyirxah şəhid ailələrinə və əlillərimizə əlavə dəstək üçün bizim cəmiyyət aktiv iştirak edəcəkdir. Qeyd edək ki, Prezident İlham Əliyevin müvafiq fərmanına əsasən, Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək məqsədi ilə Yaşad fondu yaradılıb.